Vallahi bilmirəm nə deyim. Sadəcə bir sual vermək istəyirəm ki, bu Nəriman Axundzadənin daidəyi kimdir ki, hər oyunda Nərimanı salmaq məcburunda qalırlar. Halbuki burada sala bilərsən Musa Qurbanlını, sala bilərsən Kayçuku, sala bilərsən Johnny Montiel'i və bu tura qədər sən bunu öz gözündən görmüsən ki, Nəriman girib oyunlarda heç bir xeyir verməyib, xeyri qalsın bir qırağa, ancaq ziyan verməklə məşğuldursa, nə məcburdur Nərimanı sən oyuna salasan. Üstəlik də ən vacib oyunda və burada qazanacağımız 3 xal bizi play-off apara bilərdi. Özdə kimə qarşı? Bu il, yəni bu ildən gedir söhbət ki, Çempionlar Liqasının ən zəif komandası. Bu oyuna qədər bir dəfə də olsa qələbə üzünə həssas qalan Ajax gəlir bizim evdə 2-1-dən 4-2 geri dönüş eləyir. Həqiqətən də qınıyırıq, təzyiqlər göstəririk və bizi də qınayan Qurban Hoca çıxın mətbuat konferansında səsləndirir ki, siz Nəriman Axundzadənin üstünə niyə bu qədər gerisiniz, niyə bu qədər təzyiqlər göstərirsiniz və sizin göstərdiyiniz təzyiqlər oyunçunun psixolojisini körlüyor. Bəs bizim psixolojimiz, bəs bizim keçirdiyimiz əsəblər, bunları kim görəcək? Nə bilim, sadəcə Ajax'ı təbrik edirəm, çox layiqli qələbə qazandı. Möhtəşəm oyun göstərdi. Bir kəlmə.